Derile bir 3 manat ver adu yazım. Orada birinin hakkı batmır. Bu da görür ki, eğer 3 manatı vermezse koymayacak o taya keçe. O mecbur, mecburiyet halatı 3 manatı bu verir. Değil. Burada mene işgali yoktu. O ki alır ona veli gene işgalıdı. Ne pul alırsan, neye göre alırsan. Eğer devlet memurudur, hukuk alır, mevacib alır. Devlet memuru değil, bilahare bu pul alana haramdı. Veli veren isteyir, hakkı batmasın, işgali yoktu. Çok güzel buyurdu Hazır Ağa. Bir ayet, güzel ayet, Kur'an ayetine, semavi kitabımızda işare ediyoruz ki Allah Teala buyurur, la retbin ve la ya'besin illa fi kitabin mubin. Her ne ki insanın yaşayışına ihtiyaç, yaşayışında ihtiyaç olacaktı, Kur'an'da vardı ve dinde vardı. Ve bu görüşler barisinde buyurdu ki bazı vaxtlar insanlar istiyorlar öz malların ve sirvetlerin rəqabət halında göstereler qohum əqrabasına, ama bu nöqtəyə izləmirlər, diqqət vermirlər ki o adamı ki biz gedirik onları görüşünə, məsələn bacılarımızın uşaqları ya qohum əqrabı ya onlar bizdən çox kasıbdılar və onlar mümkündür bizim bu malımızı, maşınımızı, qızıllarımızı görsələr problem yarana. Bu problemlerin biriydi. Başka söhbətlər üzdə İzahuz da var imiş bu barədə. Yarıda qaldı sözünüz. Onu da Ərzəliyim xidmətinizə ki, bu zəminədə bizim çox sözümüz var. Şəridə və ürfidə, əxlaq da belə deyir elə cəmiədə. Adam gərək özün, millətin gözünə çəkməyə. Yəni nə mənə? Yəni o belə deyim, şanpərəst olmaya. Bəli. Tamahkar olmaya. Bəli. Mən yaxşı zindəcanlığım var, ev eşiyim var, amma mənim qardaşımın o cür yoxdur. Məni bu şəraitdə onun evində görsə, ya gəlib bizi bu cür görsə, onun zindəcanında həyat yoldaşı ilə sözü çıxacaq. Bəli. Biz Allah tərəfindən məmuruq, həm özümüzü saxlayaq, həm özgəni. Bir dənə misal vururum, bir yaxçı maşınımız var, biz xiyabanda da gediruq. Biz fərmanın dalında, rolun dalında müvazibuq qabaqdakı maşına, o yandan bu yandan gələn maşına vurmayaq. Bəli. Təsadüf olmasın. Çox çox. Bu biridir. İkincisi, müvazibuq özgə də bizə maşının toxandırmasın. Çünki mənim maşınıma toxanır. İki dənə, bir toxunmasın. Qabağı gözləyirik, bir də gözləyirik, bizi bizə toxanmasın. Bəli. Zindəcanlıqda da belədir. Zindəcanlıqda belədir, yaşayışda belədir. Biz gərək müvazib olaq, özgədən bizə lətmə, sədmə, gözətliyək toxanmasın. Bir, ikincisi də bizim zindəcanlığımız özgənin zindəcanlığını xarab eləməsin. Bəli. Mən əgər icazə buyursanız bu zəminədə bir misal vururum. Bizim böyük dinimizin alimlərindən biri Mirzai Şirazidir ki, Britaniya ilə İngilis ilə cəng eləyəndə müharibəsində fətva verdi ki, sigar çəkmək haramdır, tütün alışverişi haramdır o zaman. Bəli, o zaman. İranın dövlətində Nasreddin Şah zamanı idi. Vurdular qəlyanları, sindirdilər, tütün təmbak oradan getdi. Yəni nişan verdi ki, nə qədər millətin dini güclüdür. O zamanlarda bir nəfər zindəcanlıq eləmiş Həmədanda bir namı Əli Gəndabi. Bu Hı. Əli Gəndabi, çox xülasə deyim, bir dənə işinə görə çox getdi Mirzai Şirazinin yanında, böyük alim, böyük insan oldu, yer açdı özünə. Sonra da öldü, Əmir Əl-Mömin hərəmində dəfn elədilər. Bastırıldı. Bastırıldı. Onun deyilə illəti nə idi? Bir dənə şarab içən, çaxır içən idi, bir dənə özgənin namusuna müzahim idi, yol kəsərdi, adamı var idi, bıçaq çəkərdi. Yaxşı insan deyilmiş. Yaxşı insan deyildi, qolay insanıdır. Deyilə nə bahis oldu, bu ora yetişdi, bir dənə deyilə onun qəlbində bir zat var idi. O bu idi ki, onun işlərinin biri buydu. Bir gün oturmuşdu bir xiyabanda, bir qəfənin qabağında bir cavan oğlanla xanımı, qadını, bahəm həyat yoldaşı ilə gedirdilər. Bu kiravetin açdı, başının tükün bəhəm vurdu. Ondan sonra öz qiyafəsin zadın xarab elədi. Gözəllikdən aradan apardı, börkün atdı yerə. Dövrəsində olanlar dedilər ki, Əli Gəndabi, niyə belirliksən? Dedi, danışmayın deyərəm. Bir azdan sonra onlar ki getdi, dedi, mən baxdım, gördüm, o ər arvadlar, o gedənlər. O kişinin gözəlliyi yoxdur. Ağzında müşkülü var, gözündə müşkülü var, qıçında müşkülü var. Gözəl deyil. Gözəl deyil, çirkin öz dilimiz. Öz-özümə dedim ki, olmaya mənim bu gözəlliyim o xanıma,
pis təsir edir. O xanıma pis təsir eləyə deyə kaş mənim də ərim bu gözəllik dolu idi. Mən bu qiyafəmi bu cür qatışdırdım, tikimi pırtlaşdırdım. Buna görə ki, o xanımın yanında əri pis cilvələnməyə. Allah bu əməli sövər. Biz bayram görüşündə gedirik birin evinə. Bizim saatımız 5-10 min dolardı. Vardı, maşınımız ozur. Zindəcanlığımız yenə bizim bu qohumumuzda, yaşayışımız bizim bu qohumumuzda pis təsir qoymaya. Çox gözəl buyurdu. Sualların birində. Hökmü budur. Sağ olasınız, bəhrələndik. Sualların birində eşidək. Xidmətinizdə. Və sizdən inşallah bəhrələnəcək. Buyurun. Salam, mənim 12 yaşlı bir oğlum var, 6 yaşından atası ilə hamama gedir və mən özümü ondan örtürəm. Bəziləri bunun oğlumla normal əlaqələrimizə zərbə olduğunu deyirlər. Bilmək istəyirəm ki, mənim işim düz olub yoxsa yox. Bəli, Hacı abi, bu sualda gözəl sualdır, göstərir ki, bəzi əzizlərimiz çoxlu bu sualından diqqətləri vardır bu cür məsələlərə. Buyurunuz, izahınızı buyurunuz. Mən təşəkkür edirəm ki, bu ailənin o zərif və balaca nüktələr ki, çox mühim idi, onlara təvəccühləri var. Şərin bir para xüsusiyyətləri və işləri vardı, biz gələk uram rahat edək. O iki yaxşı yamanı təşxis verir, o uşaq ki, müməyyizdir, yaxşı ilə yamanı təşxis verir, dədi ilə nənə gələk, geyimlərində, soyunmaqlarında, yatmaqlarında, oturmaqlarında da o əndazə gərək rahat olmayala. Gözətdiyələ. Gözətdiyələ, çünki uşağın zehnində qalır. Bu qəzətlərdə çap olunur, yazılır, görürük. Məsələn, bir uşaq bir problemə düşübdür, nə bahis olub? Adam gedir, baxır, görür ki, onun nənəsi, anası, atası onunla rahat eləməyibdir. Onun yanında lap belə nə cür deyəsən, açıq dolanıbdır, lüt dolanıbdır. Bunlara şərin bir para işləri vardı. Bəli, nənə gərək öz geyimağında oturub durmağın yaxşı yamanı təşxis verən uşağından gizlədə bədəninin hər yerini görsətməyə düzdür. Baş açıq nənə oğlunun yanında işqalı yoxdur. Düzdür ki, məhrəmdir. Məhrəmdir, vəli day. Belə deyim, o cür də məhrəmdir ki, bədəninin hər yeri görüşə. Bəli. O uşaqda təsir qoyur. Məxsusən bu zamanda. Ki, buluğa adam tez çatır, uşaqlar ələn buluğa tez çatırlar. Dünyada o qədr verilişlər var, proqramlar var. Mədrəsələrdə, eşikdə, küçədə, bayırda bunlar murahat olunmur. Uşaqlar tez çatırlar, sinni cəhətindən yox, vəli həva-həvəs cəhətindən buluğa çatırlar. Çox zatları anırlar, nənə də gərək müvazib ola geyimağından və oğlan uşağıdır, dədəsi ilə hamama gedir. Umumi hamamlarda, orada da dədə gərək, gənə oğlun halın murahat eləyə, çox zatları zaman bunlara örgədəcəkdir və gərək murahat eləyə. Çox gözəl buyurdunuz. Suallarımız çoxdur. Mən icazə istəyirəm ki, sualların birində eşidək və sizin qulluğunuzda olacaq. Buyurun. Sünnilər də vəhhabilər kimidir, yoxsa yox? Bəli, Hacı, bu sual çox əhəmiyyətli bir sualdır və çox möminləri, müsəlmanların bu sualları vardır ki, bu vəhhabilər kimdilər, aya doğrudan bunlar sünnüdülər, ya qondarma bir məktəbdir, dindir, təzə çıxıbdır. Nədir bu məktəb, bu din nədir? Mən icazə buyurum, burada məqam-ı müəzzəmi rəhbərinin bir dənə fərmayişindən istifadə edeyim. O budur ki, buyurdu biz vəhhabilərlə sünniləri bir rədifə qoymuruq. Onların hesabları sünnilərdən ayrıdırlar. Sünnilərlə bizim heç problemimiz yoxdur. Onlarla alış-veriş eləyirik. Onlarla məmləkətimizdə, dünyada yaşayışımız vardır. Söz alırıq, söz veririk. Universiyalarda, hozələrdə. Onların fiqhi sözlərindən istifadə edirik, nəqd edirik.
sünni adında bizim problemimiz sünnilerle yoktu. Ehli tesennün yoktu. Ehli tesennün yokmuşçülümüz yoktu. Dünyanın her yerinde vardılar, biz onlara ihtiram gayılık. Onlar da bize ihtiram gayıldılar. Danışkahlarında, üniversitelerinde bizim fikrimizi, fikri Cafer'i, fikri İmam Sadık'ı, bizim büyük alimlerimizin kitaplarını tedris edildiler. İmam Hümeyni'nin Tehrir-ül Vesilesi, Nâi Khoi'nin Vesilet-ül Necat'ın bucur bucur Minhac-ül Salih'in Nâi Khoi'nin tedris edildiler, ders verildiler. Ama Vahabıların hesabı bunlardan ayrıldılar. Vahabılar gondarmadı, sonradan çıkmadı. Onlar özceler getiribler. Onları getiribler sünni ile şiyanın arasında muharebe yola salsınlar, dinin aleyhine işlesinler. Biz onların zahirde İslam'a ikrarları var, veli emellerinde İslam'dan kenardılar. Onlarla alışverişi biz müravidet, getkeli, caiz bilmiyoruz. Çok adam onlarla oturup durulsa onların ahlakı bizlerde eser koyar. Onlar insanın ölmağına hükmeleyirler, onlar partlazıların terviz edilirler Pakistan'da, Afganistan'da, Irak'ta, Elan, Suriye'de görürsen ne kadar Müslüman öldürürler. Onlar da bizim ölenler dini kardeşlerimizdirler. Sünni olur olsun, Şii olur olsun. Ama onlar bu İslam veren erzişlere kıymetlendirmirler, kıymet vermirler. Biz onlarla sünnilerin hesabını ayrı biliriz. Sağ olasınız, çok güzel izah buyurdunuz. İcazı olsun sualların birinde eşidek ve sizin kulluğunuzda olacak. Buyurunuz. Salam, Vəhhabiliyi qəbul edən, onu yayan kafirdirmi? Onunla əlaqada olmaq nə dərəcədə düzgündür? Acaba elə bu sualda... Aydın sualdı, elə qabaqçı sualın cavabını verdik, onu da veririk. Vəhhabiliyi yaymaq əslən caizdir, haram bir işdir və onlara qoşulmaq haramdır. Dedik ki, sünni ilə Vəhhabinin hesabı ayrıdır, Vəhhabilər ayrı bir qruhdurlar, sonradan gəlmədilər. Və tövsiyə edirəm, onlara qoşulmayaq. Bizim din alimlərimiz, böyüklərimiz o cür qruhlardan qaçmağı vacib bilirlər. O şübhələr də ki, yaranır, gərək böyük alimlər o şübhələrlə cavab verirlər. Böyük alimlər cavab verirlər və... Sualların birini də eşidək ki, suallar çoxdur, sizin izahınızdan bəhrələnəcəyik. Buyurunuz. Kinolarda intim əlaqə ilə bağlı səhnələrə və başı açıq qadınlara baxmaq şəhri cəhətdən problemlidirmi? Bəli, bu sual da çox əhəmiyyətli bir sualdır. Kinolar ki, indi hamının evində televizor vardır, baxırlar, uşaqlar, beviklər. Bəzi vaxtlar çox pis səhnələr göstərir, bəzi vaxtlarda ki, başı açıq xanımlar göstərir və bu sual iki hissədir. Bunun barəsində bu Allah'ın hükmü buyurduğunuz kimi bu sualı gərək biz özümüz elə ki hissiyə böləx. Bəli. Biri budur ki, o filmlər, o televizyon ya sinemalarda, kinolarda görsədirlər. Əgər adamı təhrik eləyir, təhriki cinsi eləyir, insanı pis təsir qoyur, pis təsir qoyur, o problemə salır, bu qətən haramdır.